Ağdaşı Gönül Mədəniyyət İdarəsi Ucar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 10-cu saylı filial Xiləçkən kitabxanasının müdürü Güldəstə Rəfiyeva. 12 aprel Ümumdünya Aviasiya və Kosmonavtika günüdür. 1961-ci ilin bu günündə ilk dəfə olaraq Sovet İttifaqı vətəndaşı Yuri Gagarin orbita çıxıb. Vostok kosmik gəmisi ilə orbita çıxan kosmonavt 1 saat 48 dəqiqə ərzində yer kürəsi ətrafında dövr edib və uğurla Saratov əyalətində yerə inib. Qeyd edək ki, məhz bu uçuşdan sonra kosmosun fəth olunması üzrə 250-dən çox proqram həyata keçirilib. Orbitdə 32 ölkədən bir neçə 100 kosmonavt və astronavt olub. Kosmosa uçanlar arasında təkcə kişilər deyil, qadınlar da çox olub. Dünyada ilk qadın kosmonavt Rusiyalı Valentina Tereshkovadır. Sovet kosmonavtikasının baniləri arasında Azərbaycanlı Kərim Kərimovun da adı var. O daha çox R-2 raketlərinin istehsalında müstəsna rol oynayıb. 1957-ci il oktyabrın 4-də belə raketlərdən birinin köməkliyi ilə dünyada ilk dəfə olaraq yerin süni peki kosmik fəzaya çıxarılıb və bununla da planetimizdə kosmos dövrü başlanıb. Onu da bildirək ki, Kərim Kərimov kosmosa uçuş üzrə Dövlət Komissiyasının sədri olub.